Paytaxtın Binəqədi rayonunda yerləşən kitabxanada saxlanılan kitablar məhv olmaq üzrədir. Söhbət nə az nə çox 24 minə yaxın kitabdan gedir. Kitabxananın qəzalı vəziyyətdə olması bura gələn oxucuların da sayının xeyli azalmasına səbəb olub. Bəs qəsəbənin yeganə kitabxanasının aqibəti necə olacaq? Məsələni əməkdaşımız Hürü Əliyev araşdırıb, izləyək. Hər bir insan istədiyi məlumatı kitablardan əldə edə bilər. Bu kitablar isə böyük kitabxanalarda toplanır və gələcək nəsillər üçün qorunub saxlanılır. Amma elə kitabxanalar var ki, bu kitabxanalar hətta rütubətdən burada olan kitablar məhv olmaq üzrədir. Biz hazırda Binəqədi rayonu Rəsulzadə qəsəbəsində yerləşən Firudin bəy Köçərli adına olan Uşaq kitabxanasının 3 saylı filialındayıq. Burada isə vəziyyət bərbaddır. Gözdən uzaq düşən kitabxana əslində elə göz önündədir. Rəsulzadə qəsəbəsində düz parkın mərkəzində yerləşən bir otaqdan ibarət kitabxanada 24 minə yaxın kitab var. Çəkiliş zamanı kitabları çəkməyə icazə verməsələr də öyrəndik ki, kitabxana indi də fəaliyyət göstərir və bura üz tutanlar da var. Ancaq kitabxananın qəzalı vəziyyəti kitabsevərlərin çoxunun yolunu dəyişməsinə səbəb olur. Qəsəbə sakinləri ilə həm söhbət olduq. Dedilər ki, burada kitablar rütubətdən məhv olmaq üzrədir. Ancaq qəsəbədə yeganə kitab olduğundan hamı lazım olan kitabları buradan götürməli olur. Bizim uşaqlarımız gəlirdi, burada kitab oxuyurdu. Oxuyurdular hamısı, amma indi pis vəziyyətdədir. Maraqlı kitabları var. Maşınla boşaldan da mən gördüm. Elxan Eyvatlı yazıcı müasirdir, bilərsiniz. Onun əsərlərini bir dənə mən buraxmıram. Şəxsən mən oxuyuram. Nə qədər kitabları qəbul edirlər. Bir nəfər gəlib onu götürüb oxumur. Niyə? Çünki qorxurlar axı içəri girməyə. Heç bilmirlər bu da kitabxana var, yox. Mən özüm uşağım üçün neçə dəfə almışam. Niyə gəlmir? Gəlir. Xahiş edirik, yaxşı, gözəl qiraət salonu açsınlar. Məsələ ilə bağlı Mədəniyyət Nazirliyi ilə əlaqə saxladıq. Bildirdilər ki, hazırda kitabxanaya baxış keçirilir. Müəssisənin gələcəyi müzakirə mövzusudur. Kitabxananın aqibəti ilə bağlı geniş məlumat aparılacaq araşdırmalardan sonra veriləcək. Hürü Əliyeva, Nizami Qurbanov, İTV Xəbər.